Şəmkirdə ənənəvi istixanada yetişdirilən məhsulların sayı artmaqdadır. Qapanlı kənd sakini Nüsbət Həsənov deyir ki, sahədən məhsul boldur. Yanvar ayından etibarən məhsulun yığımına başlanılıb. Əldə olunan məhsullar istər yerli, istərsə də xarici bazara satılır. 2019-cu ildən bəri intensiv bağ salmışıq, orada da, bağçılıqda da gözəl sortlar, hamısı xaricdən gəlmə intensiv sortlardır. Keçən ildən bu yana, yəni 22-ci ildən özünü, məhsullar özünü göstərifdi, sortlar özünü göstərifdi. Demək olar ki, mən göndərdiyim məhsulun üstündə brand, öz firmamızın brand markasını vururuq. Rusiyanın bir 10-15 şəhəri bu meyvəni, bizim meyvəni, bizim bu şirkəti tam olaraq tanıyır. Bilirlər ki, bu hansı şirkətin meyvəsidir. Ümumi sahəsi 5 hektar olan ərazidə daha çox Pink Champion və Ral sortları əkilir. Bu sahə həm də iş yerlərinin açılması istiqamətində də önəmli hesab olunur. Təkcə sahibkarın müəssisəsində daimi 25 işçi çalışır. Mövsümü isə daha çox olur. Hal-hazırda məhsulun olma vəziyyətindən heç bir narazılığım, şikayətim yoxdur. Məhsulumuz orta vəziyyətdədir. Məhsulumuz yığılır yanvar ayından. Həm daxili bazara, həm xarici bazara göndəririk. Hamısından da müsbət xəbərlər gəlir, gözəl xəbərlər gəlir. Məhsulumuzun keyfiyyətindən heç bir narazılığımız yoxdur. İstixana ilə yanaşı, Çəmkirdə bağçılıq sahəsinin müasir inkişafı istiqamətində də işlər görülür. Artıq bağçılıqdan əldə olan məhsullar da yerli və xarici bazarı bəzəyəcək. Noyabr ayında, noyabr ayının biri günü hörmətli prezidentimiz fərman verib 36 nəfər sahibkara 3-cü dərəcəli əmək ordeni. Fevralın da 4-ü günü bizi dəvət elədilər Bakı şəhərinə. Bakı şəhərində Kənd Təsərrüfatı Nazirliyində medallarımızı təqdim elədilər. Yəni yaxşı qabaqcıl sahibkarlar kimi, sahibkar kimi bütün 36 nəfər sahibkarın hamısına təqdim edildi. O cümlədən Şəmkir rayonunu təmsil edən mən idim. Sahibkar ölkə başçısının fərmanı ilə 3-cü dərəcəli əmək ordeni ilə təltif edilib. Nüsbət Hüseynov Şəmkir rayonu üzrə sözü gedən mükafata layiq görülüb. Məlumat üçün bildirək ki, Şəmkir rayonu ölkədə ən çox istixana sahəsi olan rayonlarımızdandır.